Bizim Aydın'la tanıştığımız 95-ci ildə Cəsənət Universitetinə qabiliyyət imtihanında tanış olmuşuq. Demək bir otaq yığmışdılar bizi, bir-bir içəri imtihan verirdik. Orada qızda oğlanlı bir ümumi bir 15-20 nəfər var idi, abituriyentlər. Mən də onların içində gördüm, bir nəfər Aydın biraz fərqli idi. Sənətində olduğu kimi, həyatda olduğu kimi. Yerişi də biraz baxışı, reaksiyaları bir başqa idi Aydın'ın. Gördüm bir nəfər o baş bu baş gedir, hələ heç kim bir-birini tanımır. Birdən yaxınlaşdı mənə ki, burada görürsən meyxana demək olar. Dedim, elə düz ünvanına gəlmişsən, gör, əgər imkan varsa elə bir yerdə girək, daha yaxşı alınır. Hə, sən də belə elə tanışdığımız oradan başladı. Biz yığışırdıq, bir piyano otağımız var idi. Hə, elə mən vururdum akordtan Aydın. Qoqar Əbdülov, o da İncəsənətdə o vaxt oxuyurdu, o gəlirdi. Bir neçə meyxana deyənlər başqa yerlərdən gəlirdilər. Biz orada bir meyxana dərnəyi kimi yaratmışdıq. Artıq onun saadı var idi. Hamı bilirdi ki, saad filan dərsdən sonra misal, boşluğu meyxana idi. O bizim ümumiyyətlə Azərbaycanda meyxananın inkişafına böyük xeyir oldu. Bilirsiniz, toyda o hakimin içində ayırt eləmək olmur. Kim hansı sözü nə mənada işlətdi, kim nə demək istədi. Ancaq belə oturanda birbaşa çatdırılmaq olur. O vaxt Aydının burnunda əyriliyi var idi. Elə oldu ki, aşıq olmalı oldu. Bizdən oxuyan bir qıza aşıq olmalı oldu. Və biraz da bu burnu ona imkan yaratmırdı ki, rahat bu sevgisini bəyan edə bilsin. Və başladı dərsə gəlməməyə, evdə də təkidlə dilənməyə başlayıb ki, mənim burnum əməliyyat olmalıdır ki, mən düzəlim. Sonra əməliyyat oldu, ondan da pis oldu, yaxşı görünmürdü. Amma 2 il gəlmədi Aydın İnstitutu. O da heç onun tərəfə baxmırdı. Ümumiyyətlə də 2 kurs, aşağı kursda başladı oxumağa. Biz İnstitutu 4 ilə bitirdi, Aydın 6 ilə qutardı İnstitutu. Elə bir məclis olub ki, o vaxt biz məclisə getdik, Binəqətdə bir ev məclisi idi. Orada yaxşı yadımdadır ki, Sibelcanın kanasının mahnısı təzə başlayırdı çıxmağa. İndi bunlara söz verilir, bir 10-15 nəfəri məclisdə evdə. Aydına söz verilir ki, Mehman da orada idi, Əhmədli Mehman. Ki, bunlar meyxanaya başlasın, baxır ki, Aydın yoxdur. Yoxdur, çəkilib otağın bir küncündə ağlayır. Demək, bu mahnı getdiyizə, kanasının mahnısı getdiyizə, Aydın yadına yəqin ki, o sevdiyi insanı salır. Mən inanıram ki, Aydın da rejissor olsaydı əgər, yenə o bir iz qoyacaqdı. İnşallah ki, elə taleyə də gətirdi ki, sırf meyxanaya bağlandı.